sallallahu aleyhi ve ala alihi ve sahbihi ve selleme teslimen kesiren ila yevmiddin. Amma ba'd, aziz muhterem kardeşler, Allah Teala'ya hem senalar olsun ki bizleri bu Ramazan ayında, bu mübarek günlerde bir yere toplayıp cem eleyip ve hemçin Allah Teala bizleri bu günleri boşa vermeden, əksinə gündüzləri oruç tutub, gecələri namaz qılan qullarından eləyib və həqiqətən də bu böyük bir Allah Taala'dan fəzilətdir və minnətdir ki, bizi buna irşad etmişdir. Və kifayət qədər danışmışıq ki, Ramazan ayının fəziləti barədə, Ramazan ayının ədəbləri barədə, Ramazan ayının əməlləri, ibadətləri barədə və ibadətlərin də özünün ədəb ərkanları, vacibatları barədə. Və hamısı gəlir, qayıdır yenə Qurani kərimə. Çünki Ramazan ayının və Qədir gecələrinin və bütün ümumiyyətlə Ramazanın fəziləti yalnız Qurana görədir. Çünki məhz bu ayda Allah Taala Qurana nazil etdiyinə görə bu aya belə önəm verilmişdir və bu gecələr də xüsusləşdirilmişdir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də Ramazanda Qurana daha çox önəm verərdi. Necə ki, səhih hədisdə gəlir Buxarıda. Abdullah ibn Abbas radiyallahu anh rəvayət edir ki, Rasul sallallahu aleyhi və səlləm insanların ən cömərdi idi və Ramazanda daha da cömərtləşərdi və Cəbrail aleyhissalam hər gecə gələrdi, onunla birlikdə Quranı oxuyardılar. Quranı, yəni dərs şəklində bir-birindən oxuyardılar. Ona görə Ramazanda yaxşıdır ki, insan bütün boş vaxtların, vacib ibadətlərindən sonra ancaq ərsin Quran-ı kərimə. Və Qurani kərim də o demək deyil ki, yəni insan sadəcə elə götürüb Quranı üzündən oxuyub geçsin. Yox, onun bəzi ayətləri barədə dayanıb, düşünmək, tədəbbür eləmək və onunla başa düşmədiklərini, başa düşməyə çalışmaq və s. bu kimi şeylər. Və bugün də istəyirəm ki, Allahın izni ilə Qurani kərimdə bir neçə ayələr var ki, onların üstündə dayanaq, oxuyaq və həmçinin də orada olan bəzi başa düşmədiyimiz şeyləri alimlərin gətirdiyi təfsirlərlə, şərhlərlə başa düşək. Və həmçində bundan ibrət alaq. Ən əsası ondadır. Oxumaqdır, düşünməkdir, tədəbbür eləməkdir. Bunlar hamısı ona görə ki, insanlar ibrət alsın. Və bilirsiniz, Qurani kərimdə bizə ibrət olsun deyə Allah Taala çoxlu qıssələr nazil etmişdir. Çoxlu qıssələr var ki, gələk biz onlardan ibrət alaq. Bu qıssalarda baxırsan, görürsən ki, qıssalarda məsələn, bəzi Allah Taala'nın qulları var ki, onların şəninin qalxmasından, hörmətindən, fəzilətindən danışır. Bu da onların Quran və sünnəyə və yaxud da öz devirlərində yaşadıqları Allahın şəriətinə bağlılıqlarından dolayıdır. Və ən əsası da tohidi qəbul eləyib, onunla əməl edib və onu yaymaqlarından dolayıdır. Və bəzi qövmlərin də halını Allah Taala zikr eləyir, hansı ki, bugünkü dərsimiz də bu qəbildən olacaq. Lakin onlar tohidi qəbul etməmələri, şəriətə boyun əyməmələri və peyğəmbərləri təksib edib və ya öldürdüklərindən dolayı Allah Taala onların qissələrini zikr eləyir və onların qissələrini danışır. Və bunu da yenə də qayıdır sonu nəyə? Yəni, insanlar ibrət alsın deyə. İnsanlar ibrət alsın deyə. Çünki Allah Taala qıssaların hikməti barədə buyurur ki, Qurani kərimdə biz sənə qıssələr etdik ki, qıssələr göndərdik ki, qoy ondan ibrət alsınlar. Və bu qıssələrdən də biri o kəs barədədir ki, Allah Taala o kəsə elm vermişdir, o kəsə hidayət vermişdir, o kəsə haqqı batildən ayırmağı göstərmişdir. Lakin o kəs bunu qiymətləndirmir və əksinə neynir? O ayətləri tərk eləyir. Allah Taala ona göstərdiyi hidayət yolunu tərk eləyir və necə onu pis şəkildə Allah Taala məzəmmət eləyir, hansı ki, az sonra inşallah eşidəcəksiniz ayətlərdə keçdiyi kimi. Mən Allah Taala Araf surəsinin 175-ci ayəsindən başlayaraq bu qıssaları bizə belə oxuyur. İlk olaraq buyurur ki: "Vatlu aleyhim nebe'allazi ataynahu ayatina fansalaha minha fa'atba'ahu şeytanu fekana minel gavin." Allah Teala öz peyğəmbərinə xitabən buyurur ki, yəni sanki buyurur ki: "Ey Muhammed, ey Rasulum, onlara dildikdə burada elm əhli deyir ki, onlar nəzərdə tutulan ya peyğəmbər sallallahu əleyhi və səlləmin səhabələri və yaxud da peyğəmbər sallallahu əleyhi və səlləmin dövründə yaşayan, Qurani eşidən hər bir kəs və yaxud da ki, Bəni İsrail. Və yaxud da Bəni İsrail. Çünki bu qıssanın elə kökü də gedib, Bəni İsrailə qayıdır, Yahudilərə qayıdır. Deyir ki, ey Peyğəmbərim, onlara o kəsin qıssasını oxu, o kəsin əhvalatını danış. Kimdir o kəs?
O kəs ki deyir, biz ona deyir ayətlər vermişdik. Biz ona ayətlər vermişdik. O isə o ayətlərdən uzaqlaşdı. O ayətləri tərk elədi. Lakin burada Allah Taala tərk elədin sözün başqa bir ibarətlə deyil. Fənsələxa. Fənsələxa, insələxa feili də ərəb dilində bir şey bir şeydən çətinliklə soyulana deyilir. Məsələn, ərəblər qəssabxaniyə məsləx deyirlər. Məsləx. Yəni məsləx nədir? Yəni dəri soyulan yer. Dəri soyulan yer, heyvan soyulan yer sanki deyirlər. Yaxud bir insan paltarın soyunanda deyirlər ki, insələxa və yaxud sələxa. Və ələxsus da bu işlənir, məsələn, lap qəliz yerlərdə. Məsələn, ilan dərisindən çıxanda, bilirsiniz, ilan dərisinin soyulanda girir daşlıq yerlərə, möhkəm kolluğa, o dərisi çıxan vaxtında da onun öz mövsümü var. Və gedir orada dar yerlərdən keçir, oradan onun dərisi çıxır. Və hamımız yəqin ki, rast gəlmişik, görürsən ki, ilan dərisi qalıb, özü yoxdur gedib, həmin daşlıq falan yerlərdə. Ona ərəblər deyirlər ki, insələxəl həyyətu cildə. Deyirlər ki, ilan öz dərisini soyundu. Və burada da Allah subhanətə alə məhz həmin feili işlədir. O ibarətlə ki, deyir ki, o kəs biz ona deyir, ayətlər vermişdik, o deyir, ayətlərdən insilax elədi. Yəni, ayətlər insandan hələ belə asan yerə çıxan şey deyil də, Allah taala insana əgər hidayət veribsə, ona ayətlər göndəribsə və yaxud ona ayətlərə irşad eləyibsə, yönəldibsə, yəni insan asan deyil o hidayətdən uzaqlaşması. Yəni, birdən-bir onu tərk eləməsi, küfr eləməsi və yaxud fısq eləməsi bu asan bir şey deyil. Deyir ki, o deyil, insilax elədi o ayətlərdən. Yəni, ayətləri soyundu özündən, çıxartdı və özündən atdı. Və həmçində bunu Allah taala o feili ona görə işlədir ki, məzəmmət etsin deyə o insanı. O insan ki, ayətlərdən üz döndərdi, ayətlərdən uzaqlaşdı, Allah taala onu məzəmmət etmək üçün insilax feilini işlədir. Sonra buyurur ki, və şeytan ona tabi oldu. Fəətbəəhu şeytan. Fəətbəəhu şeytan sözünün təfsirində bəzi alimlər deyirlər ki, şeytan ona tabi oldu. Yəni, şeytan onun ardınca getməyə başladı və başqa dilçilik yönündən də bu belə də tərcümə eləmək olar ki, şeytan onu özünə tabi etdi. Aydındır. O ki, o alimlər ki, deyirlər ki, şeytan ona tabi oldu. Deyirlər, subhanallah, gör bir insan nə qədər zəlalətdə olan bir insan olub ki, olur ki, daha doğrusu, özünü nə qədər zəlalətə salır ki. Deyir ki, bütün ayələrdə gəlir ki, deyir, günahkar insanlar şeytana tabi olurlar. Ola tətəbi'u qutuvatı şeytan, şeytan addımlarına uymayın, onun ardınca getməyin, şeytanın yoluna tabi olmayın. Bu kimi ayələr çoxdur Quran-ı Kerimdə. Lakin de burada deyir ki, şeytan ona tabi oldu. Lakin bir kisim alim verir ki, yoxdur, şeytan onu özünə tabi etdi. Yəni, şeytan ona bəsbəsi elərək, azdıraraq onu özünə tabi etdi, öz yoluna tabi etdi, öz yoluna uydurdu. Və sonra Allah Taala buyurur ki, fəkənə minəl qavin. Və deyil, o kəs artıq azanlardan oldu. O kəs zəlalətə, uçuruma düşənlərdən oldu. Niyə görə? Çünki deyil, Allahın ayətlərindən insilaq elədi, üz döndərdi. Bu ayənin, davamını oxumamışdan öncə onu deyim ki, bu ayənin nüzul səbəbi barədə kəskin heç bir dəlil yoxdur. Ümumiyyətlə, səhih heç bir dəlil yoxdur ki, bu ayə nə barədə və kim barədə nazil olmuşdur. Mücahid Rəhməllahdan bəzi müfəssirlər gətirirlər ki, sanki bəni İsraildə bir kişi olub, bir kişi olub. Bu İsrailin bu rivayətin özü də iki qismə bölünür. Bir rivayətdə gəlir ki, peyğəmbər olub o kişi. Bu ümumiyyətlə təkzib olunur, inkar olunur. Çünki peyğəmbərlərdə isma var, Allah təala onları qoruyur. Peyğəmbərlər heç vaxt, əksinə onların imanı daima artır və daima onlar önə gedirlər. Bu ümumiyyətlə rədd olunur bu rivayət. İkinci bir rivayətdə, həmin rivayətin başqa ləfzində gəlir ki, deyir ki, onlardan içində bir bəni İsraildə bir salih kişi olur. Onun həmişə duaları qəbul olurmuş, müstəcəb duaları varmış və o zaman ki, Allah Taala Musa əleyhissalamı elçi olaraq göndərdi və Musa əleyhissalamın tərəfdarları toplandı, Musa əleyhissalama iman gətirən insanlar yarandı və onlar artıq gəlirlər bir qövmü dəvət eləməyə və yaxud da onlarla cihad eləməyə. Və o zaman həmin qövm gedirlər öz salihlərinin yanına, bax, mərə fasik qövm olur, amma işlərində bir salih kişi olur. Gedirlər onun yanına, deyirlər ki, bizim üstümüzə gələn qövm var da, onlar üçün bəddua ilə. O da deyir ki, yox, mən bunları bəddua edəyəm, siz bilmirsiniz Allahın nəbisidir və onun yanındakılar onun səhabələridir, onun silahdaşlarıdır. Əksinə onlara iman gətirmək lazımdır. Sanki onun qövmü insanlar onu azdırmağa çalışırlar. Çalışırlar ta ki onu azdırırlar və ona cürbəcür hədiyyələr, bəxşişlər verirlər və onu yoldan çıxardırlar. Sonra gedir o dağın başına, həmişə ki orada dua eləyirdi, gedir sanki orada dua eləyir. Lakin dua eləyəndə
Nə ki, Musa əleyhissalam və onun əhlinin əleyhinə elədiyi dua bunlara gəlir çıxır. Bunların üzərinə gəlir çıxır fasik qövmün, hansı ki, bunu Allahdan azdıran qövmün. Nə ki, öz qövmünün leyhinə dua eləyirsə, Allah da onu isticab eləyir Musa əleyhissalam və onun əshabına. Və beləcə qıssa biraz uzundur, uzanır, lakin İsrailiyyətdə gəlib, yəni, təsdiq eləmirik. Təsdiq eləmirik. Bəzi alimlər deyirlər ki, bu Firavun barədə nazil olub bu ayə. Firavun barədə nazil, bu artıq iştihat heç bir dəlilə dayanmır. Deyirlər ki, Firavun barədə nazil olub və o zaman ki, Firavuna Allah Taala ayətlər göndərdi. O da ayətlər nə idi? Şər'i ayətlər, yəni Musa əleyhissalamın və Musanın gətirdiyi kəlamlar, Tövrat, Allahın kəlamları və yaxud da Musa əleyhissalamın gətirdiyi kovni ayətlər, hansı ki, əlin cibinə qoyub oradan parlayaraq çıxartması və yaxud da ağacın atıb ağacının ilana dönməsi və yaxud da əjdahaya dönməsi, hansı ki, Quranın ləfslərinə uyğun olaraq və hallara uyğun olaraq ağacının şəkil alması. Deyilər ki, Firavuna Allah da ayələr göndərdi və həmin kəsdə o ayətləri təksib etdi və yaxud da inkar etdi və bundan sonra artıq həmin insan bu şəkildə məzəmmət olunur, o da Firavundur. Bəzilər deyirlər ki, yəhudilərin münafiqlərindəndir, daha da kitab əhlindən olan münafiqlər barədə nazil olub. Bəzilər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin devrində olan münafiqlər barədə nazil olub. Ən doğrusunu bilən Allahdır. Bu rəylərin içində ən racih olan, ən həqiqətə yaxın görünən odur ki, Bəni İsraildən bir kəs barədə nazil olub. Bəni İsraildən bir kəs barədə nazil olub. Çünki niyə görə? Ayə sırf yəhudilərlə görürsən, çox bağlılıqları var. İnşallah ayətlərin əsnasında da görəcəksiniz ki, nə qədər yəhudilərin halı ilə bu əhvalatın yaxınlığı və oxşarlıqları vardır. Və həmçinin bu ayətdə bir tərtibata da işarə vardır ki, yəni insan azğınlığa, zəlalətə və yaxud da zəlalətinin dərəcələrinin artması birdən-birə olmur. Birdən-birə olmur. Yavaş-yavaş, asta-asta. Görürsən, necə ayədə keçir ki, birinci o insan ayələrdən insilax elədi, yəni ayələrdən üz döndərdi, ayələrdən uzaqlaşdı, ayətləri tərk elədi. Sonra isə gəlir ki, şeytan onu özünə tabi etdi. Sonra isə artıq nə oldu? Azanlardan və zəlalətə düşənlərdən oldu. Və beləcə sözsüz ki, insan nə qədər haqqdan uzaqlaşırsa, bir o qədər onun zəlalətləri, ziddiyyətləri, azğınlıqları və zülmü get-gedə də artır və deyinir, çoxalır. Sonra ayətdən sonra Allah Taala başqa bir ayətlərdə yenə bu barədə danışaraq buyurur ki, وَلَبْشِئْنَا لَرَفَعْنَاهُ بِهَا وَلَكِنَّهُ أَخْلَدَ إِلَى الْأَرْضِ وَاتَّبَعَ هَوَا Allah Taala buyurur ki, əgər biz istəsəydik, onu o ayətlərlə qaldırardıq. Əgər biz istəsəydik, o kəsi o ayətlərlə qaldırardıq. Lakin o deyir, yerin əbədiliyinə üst tutub, təfsirində gəlir ki, yəni dünyaya meyl edib, dünyanı üstün tutub və havasına uydu. Və havasına uydu. Alimlər bu ayəndə təfsirində buyururlar ki, yəni əgər o kəs, hansı ki Allah Taala ayətlərindən üst çevirdi, əgər o kəs o ayətlərlə əməl etsəydi, o ayətləri yaşasıydı öz həyatında və o kəsi Allah Taala qaldırardı. Və bu da hər bir kəsin halıdır. O kəs ki, Allahın ayətlərini oxuyar, öyrənər və onunla əməl eləyər və həyatın bunun üzərində qoyar və mümkün deyil ki, Allah Taala onu qaldırmasın. Və o insan sözsüz ki, insanların ən xeyirlisi olur. Necə Allah Taala Peyğəmbərimiz sallallahu aleyhi və sələm nə buyurur? Xayrukum mən təalləməl Qur'anə və əlləməh. Deyir ki, sizlərin ən xeyriniz Qur'anı öyrənən və onu öyrədəndir. Təsəvvür elə insan Qur'anı öyrənir, öyrədir və onunla yaşayır, həyatını sürür və ola bilməz ki, o kəs insanların ən xeyrlisi olmasın. Ola bilməz ki, Allah Taala onun dərəcəsini öz dərgahında qaldırmasın. Lakin deyir, o kəs dünyaya üst tutdu və havasına uydu. Və insanların da azmaq əsas iki səbəbi budur. İnsanların azmaq əsas iki səbəbi budur. O da nədir? İnsan dünyaya meyl edib, ahirəti dünyası ilə dəyişməsi. Və neçə-neçə insanlar olub ki, həqiqətən Allah Taala onlara elm verib, həqiqətən onların elmi olub və müəyyən bir dərəcəyə çatıblar elmdə, lakin o elmi dünyayla dəyişiblər. Görürsən, neçə-neçə alimlər olub ki, həqiqətən də onlara elm verilib, lakin şahların, vəzirlərin, xəlifələrin yanında öz hörmətlərini qaldırmaq üçün
müəyyən bir dünya vəzifələri almaqdan ötürü onların yanında zəlalətə uyğun fətvalar veriblər. Onların yanında oturub zəlalətə uyğun fətvalar veriblər. Məsələn, buna ən açıq-aşkar misal çəkmək olar, Şeyxülislam İbn Teymiyənin devrində olan hadisələr və hallar. O zaman ki, Şeyxülislam İbn Teymiyə necə ki, hansı ki, tohid dəvəti zəifləmişdi, bidətlər yayılmışdı, hansı ki, Mu'təzilə bidəti, Aşarili bidəti və s. digər xurafatlar və Şeyxülislam o zaman artıq dayana bilmədi buna və susmadı və başladı İslam dininin olduğu kimi təbliğ etməyə çalışdı. Və bundan sonra sözsüz ki, həm insanlardan olan şeytanlar, həm cinlərdən olan şeytanlar buna dayanamadılar. Və beləcə həmin o, hansı ki, misal çəkəcəyim deməsi nöqtə budur bu hadisədə, bu sirada, hansı ki, şahların yanında oturub, özlərin onlara satan, Allahın ayətlərin ucuz qiymətə satanlar başladılar İbn Teymiyyənə hakimiyyətin arasında pozuntular yaratmağa. Və cürbəcür uydurmalar, böhtanlar çıxartdılar onun adına və beləcə neyin edilər? Onlarda olan o elmi haqqa yox batilə istifadə elədilər. Nəydən ötürü? Dünyadan ötürü. Dünyanı ahirətdən üstün tutmalarından dolayı. Onlardakı o elmin müqabilin dünya ilə alsınlar deyə. Və ona görə Allah Taala bu kəsin barəsində buyurur ki, deyir ki, biz istəsəydik onu deyir, o ayətlərlə qaldırardıq. Lakin deyir, o kəs dünyanı üstün tutdu və havasına uydu. Və ikinci də səbəb budur ki, insanın havasına uymağı. Görürsən, yenə də neçə-neçə insanlar olub ki, onlara elm verilib, elmdə müəyyən bir dərəcələrə çatıblar, müəyyən bir üstünlüklər qazanıblar başqalarına nisbətən. Lakin havalarına uyduqlarından dolayı o elm onlardan alınıb. Və yaxud da o elmlə onlar nəinki üstünlük, əksinə cəlalət, günah və asilik qazanıblar. Və buna da olduqca çoxlu misallar çəkmək olar ki, yenə də yəni bidət əhlinin başında gedən, özlərini alim kimi sayanlar, görürsən ki, onlar haqqı bilə-bilə inkar eləyiblər. Haqqı bilə-bilə inkar eləyiblər. Yəni, açıq-aşkar Allahın ayətlərin öz nəfslərinə, öz məzhəblərinə, öz saxta etiqadlarına uyğun olaraq təvil eləməyə çalışırlar. Və onlardan bir neçəsi ölümünə yaxın dönüblər. Çünki elm elə bir şeydir ki, yəni elm sonunda yenə insanı xilas eləyir. O kəs ki, elmi ola-ola sonuna qədər azıb gedirsə, yəni o insan elə şeytandır. Amma elm yenə də insanı qoruyur, saxlayır. Hətta alimlərdən biri deyir ki, biz elmi Allahdan qeyrisi üçün tələb etdik, lakin deyir, elm bizi məcbur elədi ki, biz o elmi Allah üçün tələb edək. Tələbnəl elməl qeyrilləh, əbə ən yəkunə illə lilləh. Deyir ki, o elm deyir, inkar elədi, ta ki Allah üçün olmaqdan dolayı. Yəni, bu da o deməkdir ki, yəni, elm əslində qoymur insanı azmağa. Amma o insan ki, elmi olduğu halda azırsa yenə, yəni, bu göstərir ki, o insan yəni, nə qədər azğın insan. Yəni, o insan üçün Allah artıq hidayət istənilmir. O deməkdir. Və insan nə eləməsi? Dünyaya uyması və yaxud da elm tələbəsinin, alimin dünyaya uyması və havasına uyması onu zəlalətə aparıb götürüb sürüyləyən bir şeydir. Səhih bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, iki ad canavarın qoyun sürüsünə hücum edib, başqa bir vaxtda gəlir ki, gecə yarısı qoyun sürüsünə hücum edib, oranı darmadağın etməsinin ziyanı şan şöhrətə, vəzifəyə və dünya malına həris olan müsəlmanın dininə vurduğu zərbədən daha böyükdür. Təsəvvür edin, at canavar oyun sürüsünə hücum eləyəndə, bilirsiniz neyinir? Girir, parçalır, heç yemir. Acdıqdan onlara gələn qəzəbdən o qoyun sürüsünü parça-parça eləyir, orada sax heçinə buraxmır. Parça-parça eləyir, ondan sonra nə isə yeyir. Və yaxud da elə parça-parça dağıdır, çıxır, gedir. Hətta doysa belə, yenə də qoymur orada sağ heyvan qala. Dağıdır, hamısın gedir. Peyğəmbər sallallahu aleyhi və səlləm ki, o az iki canavarın qoyun sürüsünə vurduğu ziyandan da çox dünya malına, şən şöhrətə, vəzifəyə həris olan müsəlmanın dininə vurduğu zərbə daha böyükdür. Bu da nəticə göz qabağı, yəni ayətdə gördüyünüz kimi deyir ki, ona deyir, elm verib, ayətlər vermişdik, deyir. O isə deyir, ayətləri atdı və şeytana uydu. Və beləcə Allah da ki, biz istəsəydik onu qaldıraq. Yəni, o kəs o ayətlərlə əməl etsəydi, tətbiq eləsəydi o ayətləri, onlara uyğun həyatın sürsəydi, sözsüz ki, belə olmazdı. Bəzi insanlar var ki, görsən, Quranı oxuyurlar və hətta əzbərləyirlər. Belə bilirlər ki, artıq Quranı oxumaqla və əzbərləməklə Quranın haqqını verdilər.
Yəni Quranın haqqı belə verilmir. Sözsüz ki, Quranın haqqlarındandır ki, Quranı gözəl şəkildə oxumaq, səlist oxumaq və onu əzbərləmək. Lakin bununla bitmir. Və Quranın içində keçən ayələr, zülmü inkar edən ayətlər harada qaldı? Və sən niyə zülmü inkar etmirsən? Ədaləti bərpa edən, ədaləti ayaqda durmağı əmr edən ayətlər harada qaldı? Bəs bunları niyə eləmirsən? Yalan danışmağı inkar edən ayətlər harada qaldı? Sadiqliyi, sidqi əmr edən ayətlər harada qaldı? Məxluqata qarşı, insanlara qarşı rəhmətli olmağı əmr edən ayətlər harada qaldı? Vəhşiliyi, düşmənçiliyi, günahı və bunda yardımlaşmağı qadağan edən ayətlər harada qaldı? Və sözsüz ki, bu insan Quranın haqqını verməmişdir. Ta ki, bunların hamısını tətbiq etmədikcə. Aydındır, yəni Quranı oxumaq, əzbərləmək, onun səsi, avazı gözəlləşdirmək, yəni bu heç də Quranın haqqını vermək deyildir. Quranın haqqı, yəni onunla əməl etməkdir. Nəfsini ona tabi etməkdir, dünyanı ona tabi etməkdir. Ta o cür ayətləri götürüb dünya malına satmaq, hər hansı bir vəzifədən, şan şöhrətdən və yaxud da nəyidəsə qalmaqdan ötürü dəyişmək demək deyildir. Bu əsla, yəni şəriətə tabi olmaqdan, nə də alimin və elm tələbəsinin sifətlərindən deyil, hətta sıradan bir müsəlmana yaraşmaz bir hərəkətdir. Sonra Allah Taala bu insanı, bu kimi insanı daha da şiddətli məzəmmət edərək ayətin davamında buyurur ki: "Fəməsəluhu kəməsəlil kəlbi in təhmil əleyhi yəlhəz əv tətruku yəlhəz." Deyir ki, bu insanın misalı it misalı kimidir. İt misalı kimidir. Qovsan da ləhləyəcək, tərk etsən də ləhləyəcək. Burada da maraqlı bir, çox incə bir misal var və tənbih var. Allah Taala işarə eləyir. Birincisi, yəni bu ayəni fəhm etmək üçün biraz itin xüsusiyyətinə baxmaq lazımdır. Çünki Allah Taala oxşadır, ona görə gələ bilmək lazımdır. Və it yeganə heyvandır ki, Allah Taala onun dərisində tərləmək üçün deşiklər qoymuyor. Və hər bir məxluqat, insanlar və heyvanlar, daha doğrusu, onlar mütləqdir ki, tərləsinlər ki, bədəndəki zəhərli şeylər oradan çıxsınlar. Və insan tərlədikcə onun bədəni əslində rahatlıq tapır. Lakin it belədir ki, onun təri ağzından çıxır. Dilindən və ağzından çıxır, tökülür, gedir. Və bu da belə bir şey var ki, itdə, yəni bu da başqa heyvanlardan fərqli olaraq, dayanmadan olur bu. İstər yorğun halında, istər dayananda, neyniyəndə, onu daima ağzından su axır və ləhləyir. Və ona görə Allah Taala bu cür insanı bu cür şəkildə məzəmmət edir. Bəs yaxşı, burada oxşarlıq nə edədir, nəyə görə? Çünki o kimi insan ki, Allahın ayətlərin dünya malı, vəzifə, şan, şöhrətlə dəyişir, və itin də amalı yalnız və yalnız qarnına yemək aparmaqdır. Qarnına yemək aparmaq və onu heç bir şey düşündürmür. Və elm əhli həmişə maraqlı təmsillər çəkiblər, misallar çəkiblər. Ələxsus da bu İbnül Qeym rəhməhullahdan çoxlu belə rivayətlər gəlir. Və o rivayətlərdən də biri belədir ki, bu təmsildir, yəni insanlara bəzi şeyləri anlatmaqdan dolayı elm əhli daim istifadə ediblər. Bir dəfə İt gedir meşənin padşahının yanına və deyir ki, mənim də adımı dəyiş. Deyir, nə qoyum, sənin adın elə əvvəldən itdir də, mən sənin adını dəyişim, nə qoyum? Deyir, yox, mənim də adımı Aslan qoyum. Deyir, Aslan başqa, sən başqa, mən sənin adını necə Aslan qoyum? Deyir, yox, mənim də adımı Aslan qoyum. Deyir, yaxşı, sən bir şərtlə adımı Aslan qoyaram. Gəl, sənə ət verirəm, apar onu saxla. Apar onu saxla, qalsın sənin yanında 3 gün. Amma başqa heçsə də yemə. Və sonra o atı gətir, qaytar ver mənə, mən sənin adını dəyişim, qoyum Aslan. Deyir, yaxşı. İt əti aparır, başlayır oturur ətin yanında, yatır, başlayır ətə baxmağa. Biraz keçir, başlayır acıyır. Acıyır ətə baxır, acıyır ətə baxır, deyir, yox, yeməyəcəm ki, Aslan adını götürür. Acılıq artıq buna o qədər güc gəlir ki, deyir, göy, it adına nə olur, belə qalır da it adına. Ona görə Allah Taala belə insanları bu cür şəkildə misal çəkir ki, yəni ən pis şəkildə, ən məzəmmət olunan bir şəkildə Allah misal deyir ki, onlar itə oxşayır, it kimidirlər. Yəni qovsun da ləhləyir, qovmasın da ləhləyir. Və beləcə o insanlar da görürsən ki, onlarda da yəni bəzi o heyvanda olan vəhşilik xüsusiyyətləri olur. Azğınlıq olur, məxluqata qarşı rəhmət olmur. Və beləcə başqa da oxşarlıqlar var. Hansı ki, mövzunu uzatmamaq üçün onları zikr eləmirəm. Və bu da yəhudilərin sifətlərindəndir. Bu kimi xislər ən çox yəhudilərdə olublar. Və bu günün özündə də. Bu günün özündə də. Yəhudilər haqqı açıq-aşkar bilirlər. Necə Allah Taala Quran-ı Kərimdə buyurur ki, deyir, onlar səni öz oğulların tanıdığı kimi tanıyırlar.
Onlar isə öz oğullarını tanıyır. Yəni ki, onlar bilirlər, Tövratda oxuyublar. Lakin onlar nə edirlər? Tövratın ayətlərini dəyişdilər öz təkəbbürlüklərindən dolayı. Və həmin onların rahiblərinə ən çox şamildir bu ayə. Və Allah Taala başqa bir ayətdə, Cuma surəsində bunları eşşəyə bənzədir, nəinki itə. Necə Allah Taala buyurur ki, "Məsəlul-ləzinə humilu't-təvratə summə lam yəhmiluhə kəməsəlil-himari yəhmilu əsfara." Deyir ki, o kəslər ki, onlara Tövrat göndərildi, Tövrat əmr olundu, onlar deyir, Tövrata heç deyir, baxmadılar, Tövratı daşımadılar. Deyir, onların misalı uzun qulağa bənziyir ki, belinə qoyursan kitablar, əsfar, yəni böyük kitablara deyilir. Belində böyük kitablar daşıyan uzun qulağın misalındadır onların misalı. Yahudilərin Tövratda olan misalı. Yahudilərə Allah Tövrat göndərir, Tövrat da Allahın kəlamı idi, lakin onlar onu əməl etmədilər. Yəni, Quran-ı kəndə misal var onların əməl etməməyinə ki, onlar işlərində, onlara da zinakarı daşqalaq eləmək əmr olmuşdu. Lakin zəngin, varlı insan zina eləyəndə onun üzün gözün hissləyib gəzdirirlər aralarında, daşqalaq eləmirlər, sanki onun cəzası. Lakin kasıb zina eləyəndə onu daşqalaq eləyirdilər. Valtar məzami məzəmmət eləyir Allahın hökmünə, hökm eləməyənlər fasiqlərdir, zalimlərdir, kafirlərdir ki, bu ayə onlar barədə nazil olur. Və həmçinin qardaşlar, onlar Tövratı təhrif elədilər, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin vəsfini ondan çıxartdılar və nəinki çıxartdılar, bəzi şeylə əskitdilər, hətta bəzi cinayi şeylər ona əlavə etdilər. Onunla Peyğəmbərləri orada təyin eləyirlər, mələklər barədə xoşa gəlməz sözlər var ki, sanki ayətdir, nazil olub, yəni əsla belə bir şey ola bilməz. Aydındır. Ona görə Allah Taala deyir ki, onların bir Tövratı daşımaları uzunqulağın böyük kitablar daşıması kimidir. Üstündə ağır yük gedir. Yəni məhz uzunqulaq bilir ki, kitabın içində nələr yazılıb və eləcə də Yahudilər. Və eləcə də Yahudilər Tövratı daşıyırlar və Tövrata tabi olmaqları göstərirlər, lakin Tövratın həqiqətindən onların xəbəri yoxdur. Əksinə Tövratı təhrif eləyib öz sözlərin ora salıb, Tövratın ayətlərini ucuz qiymətlərə satıb, yəni onların içində rahiblər var idi ki, şahların öz devrindəki başçılarının əmrləri ilə onlara verdiyi az miqdarda pulla Tövratın ayətlərini dəyişirdilər. Onların dırnaqarası alimləri. Və Allah Taala onlar barədə nazil edib bu ayəni. Ona ayətlər vermişdi, lakin o isə nə ilə deyir? O ayətlərdən üst çevirdi. O ayətlərdən üst çevirdi və şeytana tabi oldu. Və yaxud da şeytan onu özünə tabi etdi. Sonra Allah Taala buyurur ki: "Zəlikə məsəlul qavmilləzinə kəzzəbū biayətinə." Deyir ki, bu dil bizim ayətlərimizi təksib edən qövmlərin misalıdır. Və artıq burada Allah Taala bunu şamil elədi hər bir kəsə. O kəslər ki, Allahın ayətlərini təksib eləyirlər, onu arxa plana atırlar, onu dəyişirlər, yoxsa bildikdən sonra onun əksinə əməl eləyirlər və bu onların misalıdır. Sonra Allah Taala bu qıssaların ibrətin və qayəsin bizə öyrədərək, bildirərək buyurur ki, فَقْسُسُ الْقَسَسَ لَعَلَّهُمْ يَتَفَكَّرُونَ Deyir ki, onlara bu kimi qıssaları oxu ki, bəlkə onlar düşünələr. Bəlkə onlar düşünələr. Yəni, ümumiyyətlə, Quran-ı kəndə bütün qıssaların üstündən insan elə belə keçməməlidir. Yəni, o qıssaları Allah Taala bizə elə belə göndərməyib. Orada qayə nədir? Ona əməl eləmək, onunla tabi olmaq. Görürsən, insanlar əksin eləyirlər. Qıssada əsas qayəni tərk eləyirlər. Məsələn, götürək misal bu qıssanı. Burada nədir? Allahın ayətlərini bildikdən sonra onunla əməl eləmək, ona tabi olmaq və onunla hökm vermək, onunla yaşamaq. Görürsən, insan nə edir? Qıssanın əsas qayəsini qoyub, keçir gedir, məsələn, hansı ki, məsələn, dəlil olmayan bir şey ki, qıssa kim barədə nazil olub, adı nə olub, filan kəs olub, harda olub, neçənci ildə olub, hansı şəhərdə nazil olub. Və s. bu kimi hansı ki, Quran bunu mübhəmətül Quran deyil. Yəni, Quranın ibham elədiyi şeylərdir. Başqa sözlə desək, Quranın məcsuliyyətdə saxladığı şeylərdir. Yəni, bilinmir bunlar. Və ibrət olsaydı, Allah Taala əslində onları bildirərdi. Əksinə, burada ibrət bizə nə edədir? Orada baş verən əsas hadisədə, əsas o insanların halında və onların aqibəti necə olub olmaması barəsində. Ona görə ki, deyir, onlara deyir, bu qıssaları oxu ki, bəlkə onlar İbrət alsınlar. Sonra Allah Taala buyurur ki: "Fa amsalan al-qawmillezin kazzabu biayatina wa anfusuhum kanu yazlimun." Deyir ki, həqiqətən də Allahın ayətlərini təksib edən qövmlərin misalı necə də pisdir. Həqiqətən də pisdir. Gördünüz Allah Taala necə
hansı məxluqatlarla onları misal çək, hansı məxluqata oxşatdı. Baxmayaraq onlara elm verilmişdi. Baxmayaraq Allahın ayətlərini daşıyırdılar. Görün, onlar nə qədər onlar şiddətli şəkildə məzəmmət elədi. Ona görə qardaşlar, yəni alimin günahı cahilin günahı kimi deyil. Məsələ, cəhənnəmə də ilk olaraq sürüklənənlərdən biri, ilk daxil olanlardan biri kimdir? Alim. Yəni, elə belə şey deyil. Yəni, insan hər hansı bir ayəti bilirsə, yəni elm varsa, yəni, sözsüz ki, onun məsuliyyəti başqalarından daha ağırdır. Allah təala buyurur, Quran-ı Kerimdə bilənlər də bilməyənlər eyni ola bilərlər. Əl yəstəvilləzinə yə'ləmunə vəlləzinə lə yə'ləmun. Əlbəttə ki, xeyr. Bilən başqa, bilməyən başqadır. İnsanın bilərəkdən etdiyi şey başqa, bilməyərəkdən etdiyi şey başqadır. Allah təala Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, vay aqma'ul qavl. Deyir ki, o kəslər ki, deyir, aqma, onda o tərcüməsini deyəcəm, çünki belə tərcümə olmur, o söz bizim dillə. Deyir ki, aqma'ul qavlun vay halına olsun. O da yəni onlara deyirlər, amma bu sözün tərcüməsində deyirlər ki, təfsirində, yəni o kəs ki, bir sözü bu qulağından alır, qəlbinə daxil etmədən bu qulağından buraxır. Deyir ki, vay olsun onların halına. Vay olsun onların halına. Onlar deyir, bilə-bilə günahlardan əl çəkməzdir. Bilərəkdən günahlardan əl çəkməzdir. Ayət, Quran kəndə nə qədər şey var deyir. Onlar deyir, filan şey etdilər, vahum yə'ləmun, vahum yə'ləmun, vahum yə'ləmun. Nə qədər keçir Quran-ı Kərimdə? Deyir, onlar bilirdilər, onlar nə edirdilər, filan şey edirdilər və onlar bilirdilər. Yaxud da onlar bildikdən sonra bunu etdilər. Yəni, bilərəkdən insanın günah etməsi elə belə şey deyil. Bilərəkdən insanın zülm etməsi və o zülmə dəstək olması elə belə şey deyil. Ona görə alimlərin, elm tələbələrinin məsuliyyəti daha böyükdür bu barədə. Allah qorusun. Sonra Allah təala ayənin davamında buyurur ki, deyir, onlar deyir, özü özlərinə zülm etdilər. Özü özlərinə zülm etdilər. Həqiqətən də bundan böyük zülm ola bilməz. Madəm ki, Allah təala sənə elm verib, sənə fəzilət verib və Allahın ayətlərin köksündə daşıyırsan, beynində daşıyırsan, anlayırsan başqalarına nisbətən. Lakin buna əməl etməmək, insan özü özünə zülm etməkdir. Ona görə Allah təala buyurur ki, həqiqətən də onlar özü özlərinə zülm etmişdilər. Bu da qısa Ramazanın günlərində bir xatırlatma idi ki, Allah təalanın bir neçə kəlmələri barədə dayanaq, düşünək və ibrət alaq. Və oca Allahdan istəyirəm ki, bizləri eşidib faydalananlardan eləsin. Bizləri Quranı köksündə daşıyıb və həyatında onunla əməl edib, onun ayətlərini tamamilə haqqın verən qullarından eləsin. Oca Allahdan istəyirəm ki, bizləri Ramazandan bağışlanaraq çıxan qullarından etsin. Və axiru dəvanə ənilhamdülillahi rabbil aləmin və salatu və salamu alə nəbiyyinə Muhammedin. وعلى آله وصحبه أجمعين